Salam əziz izləyicilər, hər kəs xoş gördük. Gördüyünüz simental ikinci qarına ay yarımda doğub, satılır. Balası dişidir, Holsteindir, Holsteinlə gəlib. Südü təmiz 20 litr süd verir. Özü də iri heyvandır və təmiz cinsdir. Çox sakit heyvandır. Kim istəsə, özü gəlib, sağıb götürə bilər. Qiyməti 3600 manata deyilir. Aşağı yeri də var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın, heyvanın təmizliyinə və sağlamlığına 100% zəmanət verilir. Kim istəsə əlaqə saxlasın, bu heyvanı əldə etsin. Hər kəsdən xahiş edirəm, videoları axıra qədər baxın, like verin, videoları bəyənin. Hələ də kimsə abunə olmayıbsa, mənim kanalıma abunə olsun. Hər kəsə öncədən təşəkkür edirəm.